məhkəməyə qədər sağ qalacaqmı, o da belə sual altındadır. Heç taqəti yoxdur, göz yumulur, yəni insan ki can verəndə son nəfəsi necə olur, halsız və əlil arabasında gəldi. Yəni heç addım ata bilmir və hətta bu gün məhkəmə ilə bağlı dedi ki, heç bilmirəm mən ora gedə biləcəmmi ya yox. Hətta bu gün bizlə vidalaşdı ki, bu həftə sonunda mən əminəm ki, sağ çıxmayacaq. Necə çox pisdir. Həkim mütləq gün getməlidir. Getməsə hər an hər şey ola bilər. Hər an hər şey ola bilər. Çünki özü belə deyək ki, mən artıq tükəndiyimi hiss eləyirəm ki, get-gedə tükənirəm. Biz biraz yanında qaldıq. Çünki biraz halı yox idi. Heç halı yox idi ki, nəsə danışsın, nəsə eləsin, elə qucaqlayırsan, başını tutursan ki, başını saxlaya bilmir, dura bilmir, düz dura bilmir, ümumiyyətlə otura halda belə dura bilmir. Yəni o qədər pis halı. Və dəfə neçə gündür özümü öldürürəm ki, həkim getməlidir, adil doktor buraxılmalıdır yanına və buraxılmır və nəticədə bu vəziyyətdədir. Adil doktor bugün gec olmadan və indilərdə gəlib baxmalıdır ona. Ona hər hansı bir müdaxilə eləməlidir. Çünki məhkəmə vaxtına o vaxtı gedir, heç özü belə deyir ki, mən bilmirəm, mən ora gedə biləcəmmi, mən o vaxtda mən, yəni huşum özümdə olacaqmı, yəni taqət, heç onun taqəti yoxdur, yeriyə bilmir. Amma vəziyyət çox pisdir, həqiqətən pisdir. Hər an geri dönməz hallar baş verə bilər, hər an biz onu itirə bilərik. Danışacaq başqa sözüm də yoxdur, çünki 34 gündür artıq, yəni bir gündür, 2 gündür, 34 gündür və deyəcək sözlərim artıq tükənir. Tofiq Yaqubun azadlığa çıxması üçün yalnız cəmiyyətdən dəstəyimiz odur ki, ancaq prinsipal olaraq hökumətdən tələb eləmək. Yoxsa biz Tofiq Yaqubunu çox yaxın günlərdə itirəcəyik. Çünki özü belə bildirdi ki, dünəndən bugünə halım daha çox pis dəyişib. Heç bilmirəm bu gecə necə olacaq, hətta səhər necə olacaq bilmirəm. Vəziyyət çox pisdir və təxirə salınmadan doktor Adil Qeybullah Tofiq Yaqubunun yanına buraxılmalıdır. Bugün müəssisədə hansısa bir həkim ona baş çəkib, ümumiyyətlə çəkisinin azalmasını yapılan? Çəki artıq 77-800-ə düşüb. Yəni artıq sürətlə də çəki itirilməyə başlayıb artıq. Buradakı məsələ ki, həkimlər ancaq gəlib təzyiq, saturasiya, çəki ölçürlər. Ondan başqa bir şey etmirlər onsuz da. Hətta onların müdaxiləsi ilə belə biz ehtiyat edirik. Çünki biz o həkimlər tanımırıq. Onların peşəsinə işimiz yoxdur. Ola bilər savadlı həkimlərdir, peşəkar həkimlərdir. Ancaq biz etibar eləmirik. Biz çox şeylər görmüşük ki, bu ölkədə nələr baş verib. Oktay Gürəliyev məsələsi misalı var. Biz ona görə etibar edirik. Biz özümüzün etibar elədiyimiz həkimin Tofiq Yaqubun müayinə etməsini istəyirik. Yəni Adil doktor ilk dəfə deyir ki, Tofiq Yaqubunu müayinə etsin və yaxud o bundan əvvəlki açıq aksiyalarında da yenə o Adil doktor Tofiq Yaqubunu müayinə eləmişdi. Onu ən az səhhətini kontrol altında saxlamışdı. Niyə Adil doktor İsraillə tələb? Çünki o onun Tofiq Yaqubunun səhhətindəki olan problemləri daha dəqiq bilir, daha dərindən bilir. Kənar həkim Tofiq Yaqubun hansı səhhətindəki baş verən problemlərin nələrdən keçdiyini bilmir. Amma Adil doktor bilir. Biz də ona etibar edirik, ona güvənirik və istəyirik ki, Adil doktor gəlib müayinə eləsin. Amma görünən odur ki, prezident aparatından bununla bağlı qəti qərar var ki, Adil doktor müəssisəyə buraxılmasın. Çünki bundan qabaq 3 dəfə buraxılıb, ən son aprel ayının 26-sı buraxılıb, yəni aprelin 19-u icazə vermişlər, bir aprelin 22-si, bir də aprelin 26-sı. Ondan bu günə kimi hər gün deyirlər ki, doktor keçici buraxacaqlar ki, hə, icazə var, gəlirlər, doktor gəlir bura, müəssisənin önünə, amma təzədən deyir ki, yox, indi imtina var, buraxmayacaq. Yəni, bu belə onu hesablanır ki, hakimiyyət Tofiq Yaqubun ölməsini istəyir. Gözləyir ki, nə vaxt öləcək. Tofiq Yaqubun burada cinayət törətməyib. Hər hansı bir qaranlıq işləri görməyib ki, deyəsən ki, mən məsələn, Tofiq Yaqubun cinayətkar olsaydı, mən bugün sizin önünüzdə olardı. Sakitcə gəlib atıma baş çəkib gedərdi. Tofiq Yaqubun şəhərlənib.
azadlıqdan məhrum edilib. O artıq 17-ci aydır ki, Tofiq Yaqublu həbsdədir, qanunsuz olaraq həbsdədir və bu qədər cinayət işinin saxta qurama olduğunu Tofiq Yaqublu dəfələrlə məhkəmədə sübut eləsə, mən onu ictimailəşdirdim dəfələrlə, sübutlarla, faktlarla bu qədər reallıqların, yəni hər kəsin gözünün qarşısında baş verən bir şey, yəni də bütün dırnaq arası cinayətlə bağlı hələ hakimiyyət tərəfi bir dənə ortaya bir sübut qoya bilmir. Bununla belə Tofiq Yaqubluya ən ağır cəza veriblər. 9 il. Hətta bugün belə anam dedi ki, bəlkə dayandırasan. Dedi, yox, mən gelib 9 il həbsxanada olub qalmayacağım. Yəni ölməkdirsə mən elə burada öləcəm. Yəni də mən onu öz iradəmlə seçirəm. Mən gelib həbsxanaya getmək istəmirəm və gelib 9 il həbsdə qalmaq istəmirəm. Onun tələbi onun azadlığıdır. Azadlığını istəyir, haqqı olan azadlığını istəyir və Tofiq Yaqubluya qarşı bu münasibət bir daha onu göstərir ki, Əliyev rejimi nəinki korrupsioner deyək, quldur deyək, oğru deyək, hətta anti-insani bir rejimdir. Qeyri-hümanist bir rejimdir. Yəni insanın bu vəziyyətində belə, yəni bu qədər şəhərlənmirsən, bir dəfə deyil, artıq 4-cü dəfədir cinayət işçilik barəsində. Bu qədər şəhərlənmirsən, bu qədər işgəncələr vermirsən, yenə ürəyə soyulmayıb. Bu dəfə artıq istəyirlər ki, Tofiq Yaqublu fiziki olaraq məhv olsun və bir dəfəlik Tofiq Yaqublu'dan canlarını qurtarsınlar. Amma yəqin ki, hakimiyyətdəki ölkədə Tofiq Yaqublu dəstəyi görür, onun müdafiəsinə qalxan insanları görür və düşünməsinlər ki, hətta Tofiq Yaqublu'nun ölümü belə bu cəmiyyətdə sükut içində qarşılanacaq. Elə bir şey olmayacaq. Əmin olun ki, elə bir şey olmayacaq. Mən atamın sağlam, artıq sağlamlıqdan da keçir, yəni atamın tezliklə evimizə qayıtmasını istəyirəm. Tofiq Yaqublu'nun həbsinə görə də məsuliyyəti İlham Əliyev daşıyır. Onun bugün bu vəziyyətdə olmasına görə də məsuliyyəti İlham Əliyev daşıyır. Hətta Tofiq Yaqublu ölsə belə bütün məsuliyyət İlham Əliyevin üzərindədir. Və buna görə də bugün də olmasa sabah qanun qarşısında cavab verəcəklər. Son olaraq bir şey soruşum. Biz sizinlə bu dava cəmiyyətə, ona dəstək verənlərə hər hansı bir mesaj var? Hər kəsə ən azından bugün kimlərin ona dəstək, yadımda qaldığı qədərilə cəmiyyətin ona dəstəyindən danışdım, kimlər dəstək olur, kimlər nə yazır. Biz o da onun üçün bir stimul oldu, bir əhval-ruhiyyəsinə biraz müsbət təsir elədi. Hər kəsə çox-çox təşəkkür edir və mübarizəsinə davam etdiyini bildirdi və acı aksiyasında, yəni azadlıq çıxmayana qədər, sona qədər davam edəcəyini bildirdi. Sadəcə ki, biz bugün bizlə elə sağollaşdı ki, yəni mən əminəm ki, mən gələn həftə sonuna sağ qalmayacağım. Ona görə vəziyyət çox pisdir. Təcili müdaxilə olunmasa biz hər an Tofiq Yaqublu'nu itirə bilərik. Çox sağ olun.